Uyma her zülfügara sevgili canana könül. Bu vefasızlar ederler seni divane könül. Mümkün olduqca çalış yanmayasan eşq oduna. Şəmmidən gör nə çəkir hər gecə pərvanə könül. Sən hələ eşq kəməndində əsir olmamısan. Uyma məcnun kimi hər cür zülfü pərişanə könül. Güldə olsaydı vəfa, xar ilə yar olmaz idi, qızdı gülüstanı könül. Aşına olmaq əbəsdi bu pəri çöhrələrə, sənə biganə. Sən Yusif, məkr edib saldıracaqdır səni zindanə könül. Vahidin ömrü bütün nazlı gözəllərlə keçib, qət sözü. Zənn eyləmə əfsanə, könül.